Və sora deyir ki: "Və la tanaçuşu". Necəş nədir? Yəni necəş bir adam bir şey satır və qıraxdan alıcı alıcı gözüylə deyir, yəni almaq niyyəti yoxdur. Gəlir sadəcə satanı daha çox xeyir qazansın və ehtəki alıcı zərərə düşsün deyən o o malın qiymətini artırır. Süyni bir şəkildə. Almaq niyyəti yoxdur. Buna necəş deyilir? Yəni süyni bir şəkildə qiyməti artırır. Bu bazarlarda belə deyək ki, olan şey də fəsaddlardan biridir. Burda 2 dənə şey var. Ya sat satıcını xeyir qazandırmaq istəyir və ya da ki alıcını zərərə salmaq istəyir. O 2 dənədir olması. Niyə? Çünki de, o da sənin qardaşındır, bu da sənin qardaşındır. Burda müsəlmanlardır da elhamd. Sən niyə qardaşına zərər da? Buna xeyir istəsən, bunu zərərə salarsan axı. Satıcıya çox qazanq qazandırmaq istəyir, amma bu da alan da sənin qardaşındır da. Bax bu Fikir verin, bundan sonra nə gəlir? Wala tabagadu. Bir-birinizi nifrət etməyin. Bax, şəriətin məqsədlərindəndir ki, qardaşlar, müsəlmanların arasında nifrət oyanmasın, nifrət qalxmasın. Və bu şeylər isə hamısı nifrətin səbəbləridir. Və indi bir insan bir insana desən ki, nifrət etmə. O niyə görə nifrət etməlidir ki? Yə, durduq yerdə kimsə kiməsə nifrət eləyir? Yox. Nifrəti oyadan səbəblər var. Burda peyğəmbər sallallahu əleyhi və səlləm deyəndə ki, nifrət etməyin bir-birinizə. Yəni bir-birinizə nifrət edəcək səbəbləri ortaya qoymayın. Yəni qardaş bir bir qardaşı niyə görə nifrət edəsin ki? Bax belə səbəblərə görə. Məsələn, görür ki, o qardaş məsələn hiss edir ki, ona onda olan hər hansı bir nemətə görə qardaşı həsəd edir. Onu hiss eləyir, və e, məsələn o sözlü, bunu deyə gedir, hərsa danışır və s. görür ki, onu artıq həsəd edir. Artıq ortaya nəgərə nifrət girir. Sonra nifrət eləyir. Həsəd, həsəd eləyən özü də, onsuz da o qardaşına artıq nifrət yaranır onda. Sevmir axı. İstəmir onda o nemət olsun. Başqa deyir ona qarşı nifrət yaranır. Həmçinin o nemət sahibində də o həsədkara qarşı nifrət yaranır. Mə nəticədə nədir? Şəriətin məqsədlərindən olan qardaşlıq zərər görür. Mehribanlıq, qardaşlıq, bir olmaq o zərər görür. Bu şeylərin qadağan olunmasındakı məqsəd odur qardaşlar. Daha sonra gətirəcəyi böyük fəsaddlara görə qadağan olunur. Və necədir? Niyə görə qadağan olunur? E, sən alıcı olaraq getməsən görürsən orada bir nəfər, o da sənin qardaşındır da, bir müsəlman. Baxırsan ki səni zərərə salır burada. Açıq-aydın qiyməti artırır yalanla, sənə zərər. Sən ona sevgini artar, yoxsa qəzəbini artar? Qəzəbini necəcəcənsən də ona elə deyilmi? Heçsən bu popun məni burada imkan vermir ki, ticarət edim, mənə zərər salır. Düzdür? və artıq ortayana girir nifrət, qəzəb. Bu da yəni ki şəriətin məqsədlərinin hasil olmamasıdır. Bax, sonra deyin, bir-birə arxa çevirməyin. Yəni bunlar hamısı bir-birinə bağlıdır. Əgər nifrət olacaqsa, ardında nə gələcək? Arxa çevirəcək. İnsan sevdiyi insana arxa çevirərmi? Yox. Nə va zamanda arxa çevirir? Nifrət etdiyi zaman, sevmədiyi zaman. Və nə zaman sevmir? Vaxt belə problemlərə görə. Bular sadəcə misallardır, bu səbəblər çox ola bilər. Məsələn, yersiz zarafat ola bilər. Məsələn elə də anlarsınız ki, tutaq ki, onunla hansısa bir zarafatnı eləməyini xoşlamır, tutaq ki. Sən ondan daim eyni zarafatı təkrar edirsən, təkrar edirsən. O artıq sənin görə nə istəyir ki, qaçasın. Artıq nəyin üz çevirir səndən. Və gördüyü bu da deyir peyğəmbər səsən, bir-birinə arxa çevirməyin. Sən bir-birinə niyə arxa çevirirsən ki? Yəni bir-birinizi arxa çevirəcək səbəbləri ortaya qoymayın. Yəni bir-birinizi qəzəbləndirməyin, bir-birinizi nifrət elətdirməyin bir-birinizə.